Çox tez-tez rast gəlinən uşaq serebral iflicə. Görmə, eşitmə, nitq pozğunluqları uşaq serebral iflicindən xəbər verə bilərmi? Bu problem nədən qaynaqlanır və necə bu problemdən qurtulmaq olar? Martın 8-də Zülfiyə İbrahimova bütün bunları aydınlıq gətirəcək. Bugünkü mövzumuz uşaq serebral iflicə olacaq. Çünki çox geniş mövzudur. Bu mövzular haqqında ətraflı məlumat vermək olacaqdır. Sağlamlığa gedən yol yaşama gözəldirdən keçir. Günorta saat 2 tamamda mütləq ekran qarşısına.